بسم الله الرحمن الرحيم، الحمد لله وحده والصلاة والسلام على من لا نبي بعد أما بعد. Selamun Aleyküm ve Rahmetullahi ve Berekatuhu. Elhamdülillah, arkadaşlar, Allah, qəşəng fürsətdir, qəşəng məclisdir. Hə. Allah xeyirli bərəkət eləsin. Və təbii ki, hər dəfə görüşəndə nəsə danışıram, nəsə danışır qardaşlar. Yəni fayda üçün və belə danışmaq, sual cavab eləmək belə faydalıdır, mühümdür. Çünki bu saat qardaşların çoxusu, ümumiyyətlə cəmiyyət ehtiyacı var düzgün maarifləndirməyə, düzgün yanaşmağa məsələlərə, düzgün baxışlara ehtiyac var. Çünki özünüz görürsünüz ki, cəmiyyətdə çox adam var, danışır, hər kəs parçalayır. Telefon düşüb əllərinə, düymələr də basır, özün çəkir və yayır. Və görürsən ki, lap hansısa bir xəstə də bunu eləsə, görürsən 2-3 nəfər görürsən özü kimilər ona inanırlar. Ona görə cəmiyyətdə bu saat görürsən çox fikirlər gəzir, alladıcı və s. Ona görə yəni elm əhlinə oturmaq, yəni xüsusən sələfi qardaşlar, yəni tələbələrlə oturmaqları təbii ki, mühümdür. Belə bu havada. Hətta dini məsələlərdə də görürsən çaşdıranlar çoxdur, azdıranlar çoxdur. Və özümüz görürük bunu, eşidirik. Və istəyirəm toxunum ümumiyyətlə azmaq necə başlayır? Yəni insan haqq yoldan necə azır? Təbii ki, haqq yoldan azmaq birdən olmur. Birdən olmur. Hansısa bir balaca məsələdən başlayır. Birinci fikirdən. Fikirdən. Sonra o fikir böyüyür. Sonra əməllərdə özünü təzahür eləyir, göstərir. Sonra şiddətlənir, böyüyür, artıq hansısa bir qaydaya çevrilir və başlayır o qayda yayılmağa, ona dəvət olunmağa. Və görürsən ki, o qaydaya uyğun, o fikirlərə uyğun insan öz ətrafında adamlar toplayır. Ona inanan olur. Və hər şey balaca məsələlərdən başlayır. Ona görə insan azmamaq üçün, haqq yolda olmaq üçün hətta balaca məsələlərdə ehtiyatlı olmaq lazımdır. Məsələn, bəzi qardaşlar, işte, o bu nə deyə, elə belə məsələdir, buna görə. Yox, bu məsələ elə belədir, aydındır. Amma adam əgər dayanmırsa, bu adi bir məsələ, elə belə məsələ, sabah böyük bir məsələ olacaq. Böyük bir məsələ olacaq. Və şeytanın bu hiləsidir. Çünki Allah Subhanahu Teala'ya fikir versəniz Quran-ı Kəriminə, Allahın kəlamına, Allah Teala bizə şeytanın addımların dalınca getməyə qadağan edib. Addımlar, yəni addım deyib. Addım yavaş-yavaş. Yəni insan ona görə zəlalət, azmaq yavaş-yavaş olur. Və balaca şeylərdən başlayır, balaca məsələlərdən. Və insan çox vaxt ona fikir vermir əslən. Amma sonra, azandan da sonra nə olur çətinlik? Qayıtmaq. Qayıtmaq çətin olur. Ona görə insan gərək, siz qardaşlar, ehtiyatlı ola. Məsələn, balaca məsələ olsa belə və ya ətrafında görürsən balaca bir məsələdir, nəsihət eləmək lazımdır dərhal və ya cüzi məsələdir. O cüzi məsələ böyük məsələ olur. Məsələn, Mumeygilərin bəziləri deyəndə ki, məsələn, kimdəsə hakimiyyə problemi var. Onlar nə deyirdilər? Onlar deyirlər, bu cüzi məsələdir. Yəni, neynirlər bu məsələni? Adiləşdirirlər. Yəni, adidir də, ola bilər, hə, o olsun, o cüzi məsələdir. Yəni, ona görə tənqid eləmək lazım deyil. Sadəcə bir 200 il nəsihət eləmək lazımdır. Hə, ki, nədir, bu cüzi məsələdir. Yəni, məsələni, böyük bir məsələləri balacalaşdırırlar, kiçik edirlər ki, insanlar çəkinməsin ondan, ciddi yanaşmasınlar. Biz bunu görürük qardaşlar. Görə-görə gəlirik. Və bu danışıqlarımız təcrübədəndir. İllər təcrübəsi. Yəni necə azır insanlar. Ona görə qardaşlar, hər şey, hər bir məsələ balaca məsələlərdən başlayır və nəticəsi nə olur? Nəticəsi pis olur, yaxşı olmur. Nəticəsində ixtilaf olur. İxtilaf. Bölünmə baş verir və ədavət baş verir, düşmənçilik. O qapı açır zənnə, pis zənnə, qapı açır qeybətə, qapı açır nəmmamlığa, qapı açır insanların haqlarına girməyə və s. və s. Və ona görə adam təəccüblənir, məsələn, indi çıxıb deyirlər ki, bir olmaq lazımdır, gəlin söz söhbəti qoyaq qırağı. Demir ki, adam, gəlin Allah və Rasuluna qayıdaq, məsələləri həll edək. Çünki məsələlər həll olunmazsa necə birlik olacaq? O, həqiqi birlik deyil, axı, hələ belədir, müvəqqəti. Bir şey olan kimi insan öz fikrini göstərəcək onsuz da. İnsan fikirlərində düzəlməlidir. Səhvdirsə qayıtmalıdır. Qayıtmağı da bacarmaq lazımdır. Elə deyil, mən qayıtsam, mənə deyəcəklər ki, mən uduzdum, mən belə, mən belə. Yox. Əksinə, qayıdanda sən fəxrləməlisən ki, əlhamdülillah, mən çaşmışdım, mən qayıtdım, əlhamdülillah, mən tövbə elədim. Bu başqa aləm və ya aləmlər deyil ki, bizim dinimizdə elə şey yoxdur. Biz görmüşük nə qədər qayıdıblar, nə qədər qardaş, nə qədər alimlər qayıdıb. Aleykümselam. Qayıtmaqlarını bildiriblər. Qayıtmaqlarına görə kitablar yazıblar. Ayrıca. Ona görə qardaşlar, yəni hər bir məsələ əvvəli, hər bir zəlalətin əvvəli, hər bir bidətin, hər bir xurafatın əvvəli balaca bir məsələlərlə başlayıb. Və biz məsələn fikir versək firqələrə, məsələn şirk. Şirk nədən başlayıb? Balaca məsələlərdən. Məsələn, caizdir qəbirstanlığa getmək. Bəli, caizdir, şəri cəhətdən olar. Gedirsən, dua eləyirsən, öz dilində və axirəti yada salırsan. Şəriətdə bu cür qəbirstanlığa getmək olar qəbirstanlığa. Lakin sonra nədə çevrildi? Müəyyən qəbirlər artıq ibadət məkanına çevrildi. Şirk. Amma birinci caiz idi yəni. Şişdi. Necə ki Nuhun qövmi. Salih insanlar var idi. Salih insanlar. Allah Teala onlar barədə xəbər verir bizə. O salih insanları başladılar ziyarət eləməyə. Sonra başladılar artıq onlarla təvəssül eləməyə. Artıq dedilər gəlin onların şəkillərini çəkək, heykəllərini eləyək və s. və s. Və şirk belə yayıldı təzdən. Ona görə qardaşlar, hətta bəzi rivayətlərə görə şirk Nuhdan sonra yayılıb. Nuhun qövmündən sonra demək olar. Və özünüz görürsünüz şirkdə nə insanlar getdi. Məsələn, təvəssül. Hərdən səbəb olur, nə caiz olan bir məsələ, lakin şişirdilir və azmaq səbəb olur. Məsələn, təvəssül, vasitə qoşmaq. Vasitə olar, Allah Teala deyir, mənə vasitə nə yaxınlaş. Lakin vasitə nə? Məsələn, namaz vasitədir, ibadət vasitədir. Allahın sifətlərinin adıyla yaxınlaşmaq vasitədir. Allahın adı ilə yaxınlaşmaq vasitədir. Dua ilə vasitədir. Salih əməllər vasitədir. Lakin insanlar nə elədi sonra? Başladılar qəbirləri vasitə tutmağa. Pirlər çıxdı ortaya. Və pirlər də bilirsiniz də, pirlər, çoxsu pirlər məsələn, adı pirdir, amma məsələn, kənd yerlərində pirlərin çoxsu sadəcə insanlar belə deyib ki, məsələn, ağac olub, ağac olmayandır, bir dənə ağacdır, ya meşədir, balaca yer. Biliblər ki, oranı dağıdacaqlar. Deyiblər, pirdir, hamı qorxub. Yəni, pirlərin çoxsunun səbəbi bu olub. Və ya məsələn, qızıl nəsə zad bastırıb kimsə, küp zad. Deyib, bura pirdir, heç kəs toxunmayıb. Qorxublar hamısı. Bir də qurmaq, obyekt qurmaq çox rahatdır. Yəni belə dünyavi obyektlər qurmaq, məsələn, icazə almaq lazımdır, vergi və s. və s. yanğın söndürənlər və s. onun sənədin və s. Axırda amma indi obyekt açmaq üçün nə var ya, bir dənə bu ağzı götürüb bir dənə əski bağlayım. Sabah görürsün əski ilə doldu bura. Hə? Nəzir qutusu qurtardı. Obyekt işə düşdü. Naloq da yoxdur. Hə, ona görə qardaşlar, yəni bax, belə də ab hava bu saat. Biz bunu yaşayırıq. Həmçinin firqələrə baxanda, məsələn, biz baxırıq murciyələrin zuhur eləməyə. Ən birinci balaca məsələlərdən başlayıblar. Allah Taala'yı ümidi şişirdiblər. Hətta o dərəcəyə çatıblar ki, deyiblər ki, əməl imandan deyil. İman gətirdin, qurtardı. Allah səni bağışlayacaq. Əks, təbii ki, belə fikirlər əks tərəf səbəb olur. Olmağına, yaranmağına. Əks tərəf murciyənin əksi nədir? Xavariclər. Xavariclər də deyiblər ki, murciyələr belə deyəndən sonra, murciyələr belə mövqeyinə görə şişirdiblər, deyiblər ki, böyük günah sahibləri hamısı kafirdir. Böyük günah sahibləri hamısı kafirdir. Sonra möhtəzillər gəlib, sonra başqaları gəlib. Həmçinin Allahın sifətləri barədə və sadəcə bir əsərə toxunmaq istəyirəm. Deməli, İbn Məsud radiyallahu anhu o hadisəsidir Kufədə. Əbu Musa əl-Əşəri radiyallahu anhu deməli, gəlir məscidə. Gəlir məscidə Kufədə. Gəlir görür ki, halka-halka zikr eləyirlər. Musa əl-Əşəri təəccüblənir. Sahabidir. Gəlir İbn Məsudun evinə. İbn Məsuda deyir ki, ya İbn Məsud, mən məsciddə belə bir şey gördüm. İbn Məsud deyir ki, nə üçün inkar eləmədin? Deyir ki, mən səninlə məsləhət eləmək istədim sonra. İbn Məsud deyir ki, gəlir məscidə. İbn Məsud onlara deyir ki, hələ Peyğəmbər sallallahu əleyhi və səlləmin getməyi ilə indiki vaxt çox az bir müddətdir. Siz şərə qapı açırsınız. Şərə qapı açırsınız. Nə edirdilər onlar? Onlar əslində zikr edirdilər. Zikr olar. Zikr olar. Lakin zikri başqa bir surət vermişdilər, şəkil vermişdilər zikrə. O tənqid olundu. Nə üçün? Necə? Halqa-halqa yığışmışdılar, dəstə-dəstə. Və biri qışqırırdı, Subhanallah 100 dəfə. Onlar başlayırlar hər bir halqa, hər bir dəstə Subhanallah. Sonra 100 dəfə Elhamdülillah. Və sahabi gəlib təəccübləndi, bu nə? Biz eləməmişik belə. Peyğəmbər sallallahu əleyhi və səlləm bizə öyrətməyib belə. Və hətta gəlib ki, rivayətdə İbn Məsud onları daş vuru-vura çıxardır bayıra məsciddən. Qovur məsciddən. Baxmayaraq zikr olar. Lakin bu üslubda düzgün değildi. Ravi nə deyir? Bu əsəri rivayət edənlərdən biri. Deyir ki, Xavariclərlə Əli döyüşəndə radiyallahu anhu, Ömər bin Xattabın qaynatası deyir, Əli bin Əbi Taliblə Nəhrivan döyüşündə olanda o halqada olanları Xavariclərin tərəfində gördük. Amma nədən başlamışdı? Zikirdən. Zikir olar. Lakin üslub düzgün değildi. Üslub düzgün değildi. Ona görə bəzən hələ balaca bir məsələlər olur. Sən fikir vermirsən, deyirsən işte nə olacaq? Yox, o balaca gedir sonra böyüyür. Böyüyür. Ona görə hər bir azmaq, hər bir zəlalətin səbəbi balaca məsələlərdən olur. Məsələn, götür Mumeyyiləri, məsələn. Mumeyyiləri. Mumeyyilər elə bir həddə çatıblar ki, yəni fikir verməmək, hətta xavariclərə artıq, xavaric demirlər bəziləri. Yəni ifrata varıblar. Amma hər şey balaca məsələlərdən var. Nə üçün? Dedilər ki, kimdəsə problem var hakimiyyədə, hər şey o cüzi məsələdir. Ona fikir vermək lazım deyil. Və nəticədə nə səbəblər oldu? Mumeyyilərin müəyyən bir qismi getdi, qoşuldu xavariclərə. Xavaric oldular artıq. Və Və bəziləri müəyyən bir qismi oldu qa'də, gizlin. Gizlinlər qa'dədir. Qa'də oturaq. Ona görə İbn Həcər deyir ki, qa'də xavaricləri, ən xavariclərin firqələrinin içindən mundarıdır. Çünki özünü başqa cür göstərir. Amma başqa fikirlər daşır. Özü məsələn, özün belə göstərir, amma olan məclislərində olanda bəzən görürsən ki, özü aralandı. Məsələn, görürsən biraz qızışandan sonra söhbət başqa istiqamət götürdü hakimiyyətə qarşı. Narazılıq və s. Bu da yaxşı əlamət deyil. Biz nə üçün hər bir şeyi qabaqcadan deyirik, olmaz belə. Bəziləri ola bilsin, təəccüblü gəlsin. Amma biz bilirik ki, bu aparıb yaxşı şey çıxartmayacaq səni. Yaxşı şey çıxartmayacaq. Çünki biz görürük, azmaq, azanların səbəbləri balaca bir məsələlərdən başlayır. Ona görə bax, o məsələlərə ciddi olaq, diqqət eləyək, balaca məsələlərdən ehtiyatlı olaq. Ola bilər, görəndə qardaşımıza balaca bir məsələ var, məsələn, belə eləyir, dərhal ona nəsihət eləyək. Çünki götür, məsələn, hətta qardaşlar elə var, Maviyyədən narazıdırlar. Amma Maviyyədən narazı olsan, radiyallahu anhudan, sahabi idi. Əli ibn Əbi Talib radiyallahu anhunun əmi uşaqları da olar, belə baxanda babalarla şərhə getsək, nəsil şəcərəsinə, əmi uşaqları da olar. Maviyyə Dülüsadan artıq başqa sahabələrə qapı açır. Səhv hamısında olub. Səhv hamısında olub. Sadəcə peyğəmbərlər məsumdur. Dəvətdə. Qaldı ki, sahabələr məsum deyil. Lakin qoşulsan Maviyə radiyallahu anhın söhbətinə sonra görürsən ki, həmən adamda artıq başqa fikirlər zuhur eləyir. Hakimiyyə və s. başqa məsələlər. Bəzilər bunu başa düşmür. Və ya bəzilər gəlib sənə artıq ilzam eləyir. Deyirsən ki, sən nə üçün Maviyə belə deyirsən? Deyir ki, Maviyə belə eləyib. Məsələn, Əli bin Əbi Talib ilə döyüşüb. Biz də bilirik ki, Maviyə səhv idi o məsələdə. Lakin o Maviyə çıxartmır sahabələliyindən, o bidətçi olmur, təkfir olunmur o və s. Maviyə sahabidir. Peyğəmbər sallallahu aleyhi ve sellem vəhyi yazanlardan biri idi. Əgər sən hələ deyirsənsə, onda Sıffeyn döyüşündə, yəni Əli bin Əbi Talib radiyallahu anhına, Maviyə radiyallahu anh arasında olan döyüşdə az sahabi var idi, bir 30-a yaxın, az ya çox. Həm Əli bin Əbi Talib radiyallahu anh tərəfdən, həm Maviyə radiyallahu anh tərəfdən. Onda sən kim ki Maviyə radiyallahu anh tərəfdən idi sahabələr, nə ki Maviyə radiyallahu anh? Oradakı sahabələr hamısını tənqid eləməlisən. Oca artıq nə olur? Artıq sən keçirsən, artıq dilin uzağı başqa sahabələrə. Sonra hələ düşsə Siffin, keçirsən Cəmələ, keçirsən ora, artıq qapı açıldı. Məsələ böyüyür. Əks halda sən ziddiyyatdasan. Sənə deyəcəklər ki, nə üçün bunu tənqid edirsən, o la yox. Başladınsa getdik. Belə olur. Fikir verirsiniz. Yəni, bu misaldır təbii ki, misal çəkirəm. Hər bir məsələ, hər bir azmaq, hər bir məsələ balaca məsələlərdən başlayır. Ona görə qardaşlar, balaca məsələlər olsa da fərqi yoxdur. Diqqətli olmaq lazımdır. Olmaz getmək, olmaz qulaq asmaq. Ona görə sələflər bu məsələdə ciddidirlər və oyaqdırlar. Fikir verirlər. O bu qədər qardaşlar. Çox danışmaq istəmirəm. Biraz deyəsən uzun oldu. Allah Subhanahu taala bizə eşitib faydalardan etsin. Allah müsəlmanlara kömək olsun. Vəssalamu aleykum və rəhmətullah və bərəkatuhu.